Salam uşaqlar, xoş gördük. Növbəti dərsimizə başlayırıq. Növbəti dərsimizin mövzularına nəzər salanda təkamülün istiqamətləri və yolları, yer üzərində canlıların inkişaf tarixi. Gəlin bir sual verək özümüzə. Yəni, təkamül haqqında bizim hansı biliklərimiz var? Və təbii ki, siz yadınıza salacaqsınız ki, təbiətdə təkamül gedib, və artıq biz təkamülün mikro təkamül və makro təkamül olduğunu da bilirik və bunların özlərinin bir-birinə oxşar və fərqli cəhətləri nədən ibarətdir, onları da müəyyənləşdirmişik. İndi bizə yeni bir sual meydana çıxır. Görəsən, təkamül hansı istiqamətdə gedir və təkamülün hansı yolları var? Yəni, biz mövzumuza nəzər salanda elə özümüzdə artıq bu suallar formalaşır. Uşaqlar, təkamülün istiqamətlərini və eyni zamanda yollarını müəyyənləşdirən Schmalhausen və Severtsovdur. Bu alimlər müəyyən eləyiblər ki, yer kürəsində təkamül vaxtı onun istiqaməti iki cürdür. Yəni, hətta bu müasir devirdə də belə davam edir. Yəni, o iki istiqamət hansılardır? Əgər baxsaq löfiyə, biz görürük ki, burada təkamülün istiqamətləri deyəndə onun iki istiqaməti var. Bioloji, tərəqqi, çox vaxt buna uşaqlar bioloji proqres deyirlər və ikinci, bioloji tənəzzül və buna da bioloji regres deyirlər. Görəsən, bioloji tərəqqi nə deməkdir? Bilirsiniz ki, uşaqlar, təbiətdə canlılar yarandığı bir devirdən onlar çoxalıblar, yayılıblar, onların bir qismi sonradan azalmağa başlayıb, bir qismi məhv olmağa başlayıb. Hətta bilirsiniz ki, bir qisminin heç bir dənə də olsun nümayəndəsi yoxdur, tamamilə yer kürəsindən onlar siliniblər. Bax, burada artıq biz təkamülün yəni istiqaməti bioloji tərəqqi, bioloji tənəzzül deyəndə bizə bir növ aydınlaşmış olur. Yəni, əgər təbiətdə hər hansı bir növ çox geniş yayılırsa, geniş əraziləri tutursa, onlarda çoxalma baş verirsə, yəni məhv olanların sayı çoxalanların, artanların sayından az olur. Onda biz buna deyirik bioloji tərəqqi. Müasir devirdə həşəratların əksəriyyəti, gəmiricilərin əksəriyyəti bioloji tərəqqidədir. Adi misal üçün, dovşanları belə biz hal-hazırda müəyyən edirik ki, alimlər yazırlar ki, onlar bioloji tərəqqidədirlər. Yəni, sürətlə onlar artırlar. Və təbii ki, artanda onların arealları da genişlənməyə başlayır. Və ikinci, bioloji tənəzzüldür. Bu, təbii ki, bunun əksinədir. Yəni, bioloji tənəzzül deyəndə artıq burada növlərin, fərqlərinin sayı azalmağa başlayır və bu azalma nəticəsində onların çox vaxt arealları da kiçilməyə başlayır. Və biz buna deyirik bioloji tənəzzül. Hətta yer kürəsində olan bəzi anlayışlar var ki, siz yadınıza salsanız ki, mamır kimilərin bir qisminin, misal üçün, vaxtı ilə torfa çevrilməsi, amma indi onlar yaşayırlar, onlardan torf əmələ gəldi. Bəlkə də onların içində elə növlər var ki, indi yoxdular. Və yaxud da yadımıza salsaq qıcı kimiləri, toxumlu qıcı kimiləri, misal üçün, onlar hal-hazırda yoxdular, onlar vaxtı ilə olub, sonradan məhv olublar. Deməli, burada biz artıq tənəzzüldən danışacağıq. Və yaxud da hal-hazırda qırmızı kitaba salınan, nə qədər canlı adı varsa, istər bitki olsun, istər heyvan olsun, artıq onlar bioloji tənəzzüldədirlər. Çünki getdikcə onların sayları azalmağa başlayır. Əksəriyyətinin isə demək olar ki, məhv olma bir təhlükəsi yaranıb. Hətta çox vaxt qoruqlar, yasaqlıqlar salınır ki, bunları qoruyub saxlasınlar, bəzən də heç o da kömək eləmir. Yəni, əgər əlavə məlumat əldə eləsəniz, maraqlı məlumatlarla rastlaşa bilərsiniz. Deməli, burada artıq söhbət ondan gedir ki, tənəzzül də baş verib. Yəni, təkamüldə həm tərəqqi, həm də tənəzzül var. Və ikinci bir bizim araşdıracağımız məsələ, təkamülün bəs hansı yolları var?
Yollara da nəzər salanda baxırıq ki, təkamül 3 yolla baş verib. Aramorfozlar, idea adaptasiyalar, bir də degenerasiyalar. Aramorfoz nədir? Uşaqlar, əgər bir quruluş dəyişirsə, yəni bir canlının quruluşunda müəyyən dəyişiklik nəzərə çarpırsa, onda mən deyəcəm ki, burada aramorfoz baş verib. Yəni, yadımıza salaq, adicənə, aramorfozu göstərmək üçün, misal üçün, bax, bunu yadımıza salsaq, burada nə görürük? Onurğalılarda olan qandamar sistemini. Və yadımıza salsaq ki, balıqların iki kameralı ürəyi varıdı və onun bir qan dövranı varıdı. Suda burada yaşayanlara gələndə artıq ürək üç kameralı oldu, yəni iki qulaqçıq, bir mədəcikdən ibarət oldu, iki qan dövranı yarandı. Sürünənlərə nəzər salanda onların ürəyində mədəcikdə natamam ara kəsmə pərdə əmələ gəldi. Gəlirik misal üçün burada quşlara və məməllərə düzdür. Bunların hər ikisinin ürəyi 4 kameralıdır. Amma onların birində sol mədəcikdən sol aorta qövsü, yəni məməlilərdə sol aorta qövsü, quşlarda isə sağ aorta qövsü çıxır. Deməli, burada müəyyən bir struktur dəyişkənliyi var. Deməli, artıq 2 kameralılıqdan 4 kameralılığa çatmışıqsa, bu aramorfozdur. Və yaxud da yadımıza salsaq bitkiləri. Bitkiləri götürəndə yosunlarda heç bir orqan yoxudur. Sonradan isə mamırlarda biz 2 orqan var deyirdik. Qıcı kimilərə çatanda 3 orqanları var deyirdik. Gəlib çılpaq toxumlulara çatanda deyirdik ki, onlarda 5 orqan var. Gəlib çiçəkli bitkilərə çatanda deyirik ki, onların 6 orqanı var. Deməli, əgər orqanların sayı getdikcə artıbsa, burada aramorfoz baş verib. Və yaxud da təhcə quruluşda yox, proseslərdə də aramorfoz baş verə bilər. Əgər canlılarda fotosintezdən söhbət gedirsə ki, bitkilər fotosintez keçirməyə başladı və o fotosintezi nə ilə keçirdi? Bitkilərdən əvvəl bilirsiniz ki, bakteriyalarda fotosintez keçirtmişdilər. Və o fotosintez zamanı biz yaşıl, qırmızı bakteriyaların fotosintezi zamanı oksigen buraxılmırdı. Sadəcə olaraq onlar üzvi maddə hazırlayırdılar. Amma siyanobakteriyalar oksigen buraxmağa başladı. Deməli, burada fizioloji prosesdə bir dəyişiklik yarandı. Və yaxud da fotosintez sitoplazmada olan xlorofil hesabına gedə bilir. Xromatoforda olan fotosintez gedə bilir və eyni zamanda xloroplastlarda fotosintez gedə bilir. Deməli, bu proseslərin özündə də bir dəyişiklik meydana çıxır. Və yaxud da adi mayalanmalarda. Siz bilirsiniz ki, çiçəkli bitkilərdə iki qat mayalanma deyilən bir proses gedirdi. Əgər bir canlıda mayalanmada iki qamet iştirak eləyirsə, amma gəlib burada üç qamet, dörd hüceyrə iştirak eləyirsə, deməli, burada artıq nə var? Burada biz görürük ki, aramorfoz var. Bax, aramorfoz deyəndə biz bunları başa düşürük. Siz özünüz, öz dərslərinizi yadınıza salsanız, keçdiyiniz heyvanları, bitkiləri müqayisəli şəkildə müqayisə etsəniz, çoxlu aramorfozları görə bilərsiniz. Və ikinci bizim təkamül yolumuz nə idi? Deyirdik ki, təkamül yolumuz idea adaptasiyalardır. İndi gəlin, burada biz nəzər salaq. İdea adaptasiya nədir görəsən? Bu şəkil nəyi ifadə eləyir? İdea adaptasiya deyəndə uşaqlar, hər bir aramorfozdan sonra çoxlu uyğunlaşmalar yaranır orqanizmlərdə. Yəni, o orqanizmlər bir qismi suda yaşayır, bir qismi quruda yaşayır, bir qismi uça bilir, bir qismi suyun dərinliyində yaşaya bilir, bir qismi torpağın altında yaşaya bilir. Deməli, adi bir məməlini mən götürsəm, orada məməli yarandı, bu, aramorfozdur. Yəni, sürünənlərdən məməllərin yaranması aramorfozdur. Amma bu aramorfozlardan sonra çoxlu uyğunlaşmalar yaranır. Hər bir canlı öz yaşadığı mühitə uyğun əlamətləri qazanır. Ona biz deyirik, idea adaptasiya. Misal üçün, burada biz nə görürük? Balıqlar adətən bu formada olurlar. Onlar su mühitində yaşamaqlarına uyğun surətdə uyğunlaşmalar qazanıblar. Yəni, onlar bu formada olur. Yəni, iki tərəfdən sanki sıxılıblar ki, suda asanlıqla üzə bilsinlər. Ancaq bu balığa baxanda,
yəni kan balıya baxanda, skata baxanda, bunların deməli su dibində yaşaması, misal üçün bu skatdır, biz quyruq skatdır, kan balalarda belədir. Onlar suyun dibində yaşayırlar. Və suyun dibində yaşamaqla əlaqədar olaraq fikir verirsiniz, formaları dəyişib. Deməli biz forma dəyişirsə, quruluş saxlanılıb. Onda biz buna deyirik adaptasiya. Və yaxud da burada müxtəlif biz çiçəkləri görürük. O çiçəklərdə nektarlıqlar var, efir maddələri buraxırlar, ləçəkləri var. Hər bir çiçəkdə bu müxtəlif cürdür. Amma çiçəyin quruluşu eynidir. Deməli bu adaptasiyadır. Və yaxud da quraqlıq bitkilərinə nəzər salanda, bilirsiniz ki, səhrada yaşayan bitkilər, burada kaktuslar, burada deyək ki, agava, aloe yadımıza salsaq bitkilərini, bunların özlərinin uyğunlaşmaları var. Misal üçün, bunlar bilirdiniz ki, özlərində yarpaqda su topluyurlar, ancaq kaktuslar gövdədə su topluyurlar. Bu bir uyğunlaşmadır. Quraqlığa qarşı mübarizə aparıb, uyğunluq qazanıbdır. Və yaxud da tikanlara çevrilən yarpaqlar. Səhrada yaşayan bitkilərin hətta kökləri çox dərinə gedir. Deməli, onlar öz yaşadıqları mühitdə müxtəlif cür uyğunlaşmalar qazanıblar. Və yaxud da meyvə və toxumların yayılması. Meyvə və toxumlarda qanatçaların yaranması, külək onları apara bilsin. Qarmaqçıqların yaranması, onlar heyvanların üzərinə yapışıb yayıla bilsin. Deməli, toxumun quruluşu, meyvənin quruluşu eynidir. Ancaq onların yayılmağa uyğunlaşmaları isə müxtəlifdir. Bax, biz bunlara nə deyirik? İdea adaptasiya deyirik. Və yaxud da, misal üçün, biz belə bir şəkilə nəzər salsaq. Görəsən, burada mən nə görürəm? Təbii ki, baxanda deyirsiniz ki, müəllimə, burada askarit var, burada öküz soliteri var, burada qızıl sarmaşıq var. Yəni, bu bitkidir, bu ikisi isə heyvandır. Və burada mən artıq bunların əksəriyyətinin bir çox orqanının olmamasını görürəm. Deməli, artıq buna nə deyirik? Degenerasiya deyirik. Yəni, bu bitki əgər çiçəkli bitkidirsə, bunun kökü yoxdur, bunun yarpağı yoxdur, bunun yaşıl rəngi yoxdur. Amma bu çiçəkli bitki hesab olunur. Deməli, burada orqanların bir qismi yoxa çıxıbsa, degenerasiyadır. Və yaxud da bunda bilirsiniz ki, görürsünüz da bunun quruluşunu, orqanlar yoxdur əksəriyyəti, hiss orqanına təsadüf olunmur, ətraflarına təsadüf olunmur və s. Bu da onun kimi. Deməli, burada degenerasiya var. Amma uşaqlar, bəzən degenerasiya olunmuş orqanizmlərdə çoxlu adaptasiyalar da var. Yəni, onlar, əgər bunlarda bir çox orqanlar yoxdursa, amma onlar eyni ilə qızıl sarmaşığın özü də sürətli çoxalma qabiliyyətinə malikdir. Və yaxud da yapışma orqanlar əmələ gəlib onların bir qismində. Bunda misal üçün, bitkilərə yapışmaq üçün sormaçları var. Bunun bağırsağa yapışmaq üçün sormaçları var. Deməli, burada degenerasiya və aramorfozlar və adaptasiyalar haqqında danışanda orqanizmlərdə bəzən ikisini müşahidə etmək mümkün olur. Və burada nə görürük uşaqlar? Burada bizim gördüyümüz budur ki, təbiətdə görəsən aramorfoz adaptasiya yoxsa degenerasiyalar daha çox baş verib. Yəni, təkamüldə bunların hansına çox təsadüf olunur? Aydın olur ki, bax, bu şəkil bizə nəyi ifadə edir? Bir aramorfozdan sonra üç dənə mən burada adaptasiya görürəm. Ancaq bir dənə degenerasiya görürəm. Deməli, nəticə çıxardırıq. Ən çox baş verən təkamül yolu adaptasiya olub, amma adaptasiya aramorfozdan sonra baş verib. Bir də degenerasiyalar baş verə bilib. Bax, bu bizim təkamülün istiqamətləri və yollarıdır. İndi uşaqlar, burada bəs biz nə görürük? Təkamül baş verib. Görəsən, bu təkamül baş verən zaman biz bunları, həyatın yaranmasını və onun inkişafını öyrənmək üçün tarixi bir prosesin necə getdiyini, hansı tarixdə baş verdiyini müəyyənləşdirə biliblərmi? Aydın olur ki, bəli, burada alimlər müəyyən eləyiblər ki, tarixi inkişaf bu qaydada bölgüylə götürülür. Birincisi, eonlar. Eonlar bölünür eralara. Eralar dövrlərə, onlar minillik və yüzilliklərə. Və burada, misal üçün, biz bunları götürəndə aşağıda bizə nə görünür? Yosun, mamır kimi, psilofit, qıcı kimilər, çılpaq toxumlular
örtülü toxumlular. Deməli, bunun hansındasa, bunlar inkişaf eləyə-eləyə gəlib nəhayət çatıblar örtülü toxumlulara. Onda gəlin, biz heyvanlara da nəzər salaq, görək onlarda bəs nə baş verib. Aydın olur ki, əvvəlcə misal üçün balıqları götürürük deyək ki, pəncə üzgəçli balıqlar, təbii ki, bundan əvvəldə müəyyən balıqlar olubdur. Qığırdaqlı balıqlar, sonra sümüklü balıqlar deyəndə artıq bu da sümüklü balıqdır. Bunlar stegosefallara çevrilib, artıq siz bunları bilirsiniz paleontolojiyadan. Və burada suda quruda yaşayanlar, sürünənlər, nəhayət sürünənlər iki istiqamətə, həm quşlara, həm də məməlilərə başlanğıc veriblər. Görəsən, bu hansı devirdə baş verib? Yəni, bizim bu göstərdiyimiz iki skemə nəzər salanda hansı devirdə baş veriblər? Hansı eonda baş veriblər? Hansı erada baş veriblər? Onda alimlər belə bir geoxronoloji cədvəl düzəltdilər. Yəni, eonlar... Sonra bunlar eralar, devirlər və bitki və heyvanların hansında necə inkişaf eləməsi müəyyən olunur. Yəni, buradan biz fanerozoy görürüksə, burada kainozoy, mezozoy, paleozoy bunları görürük. Amma, misal üçün, biz lap qədimə gedəndə qadey, kriftozoy eonlarını görürük. Era kimi, misal üçün, buradan, bax fikir verirsinizsə, katarxey, arxey, Protarezoy və bunlara nəzər salanda, hər birində hansında devirlər var sualı meydana çıxanda, aydın olur ki, bunların devirləri yoxdur. Bax, görürsünüz, devir başlayır paleozoydan və ən çox devri olan da paleozoydur. Və siz bunları oxuyanda, uşaqlar, nə müşahidə eləyəcəksiniz? Görəcəksiniz ki, hər bir devirdə müəyyən bir canlının inkişafı baş verib, yaranması baş verib, müəyyən bir qisminin tənəzzülü baş verib, yoxa çıxması baş verib. Misal üçün, adi bir misal, oxuyanda nə görəcəksiniz? Deyək ki, bizə sual verəndə, məməlilər yoxsa quşlar daha cavan sinif hesab olunur. Onu siz oxuyanda görürsünüz ki, mezozoy erasının 3 dənə devri var. Trias, Yura, Təbaşir. Və oxuyanda görürük ki, ilk məməlilər meydana çıxıblar Triasda, amma ilk quşlar meydana çıxıblar Yurada. Deməli, quşlar ən cavan sinif hesab olunur. Amma əsl quşlar, əsl məməlilərə nəzər salanda onların hər ikisi eyni devirdə əmələ gəlmiş, yəni təbaşirdə əmələ gəlmiş hesab olunur. Və bu cədvəlimizə nəzər salıb, siz bilirəm ki, çoxlu müqayisələr aparacaqsınız və onlar sizin üçün əsas olacaq. Uşaqlar, dərsimiz bu qədər, ancaq biz koronavirusu yaddan çıxartmayaq. Bu təhlükə hələ bizimlədir, çalışaq, qaydalara əməl edək ki, ondan azad olaq. Sağ olun, növbəti dərsimizə qədər. Salam, dəyərli şagirdlər. Bugün biz sizinlə alkinlərin alınması mövzusunu keçəcəyik. Gəlin görək, alkinləri sənayədə və laboratoriyada necə alırlar? Alkinlərin ən sadə nümayəndəsi olan asetileni həm sənayədə, həm də laboratoriyada demək kalsium karbidin hidrolizindən alırlar. Bunun üçün əvvəlcə kalsium karbidi sönməmiş əhəngin kömür ilə reaksiyasından alırlar. Kalsium karbid sonra su ilə reaksiyaya girərək hidrolizə uğrayır. Bu vaxtı gördüyünüz kimi kalsium karbid hidrolizə uğrayanda sönmüş əhəng və asetilen əmələ gəlir. Bu reaksiyanın sxemini aşağıdakı kimi göstərsək, baxın uşaqlar, bax bu hissədən demək hidrogenləri və bax bu hissə birləşir. Asetilenə əmələ gətirir. Kalsium isə 2 mol OH qrupunu birləşdirərək sönmüş əhəngə çevrilir. Lakin uşaqlar, laboratoriyada almaq olsa da, amma sənayədə kalsium karbidin hidrolizindən asetilenə almaq əlverişli deyil. Hal-hazırda asetilenə almaq üçün təbii qazdan istifadə edirlər. Təbii qazın əsas tərkib hissəsi bildiyimiz kimi 96% metan qazı olduğuna görə və bundan əvvəlki dərslərimizdə eten sırası karbidrogenlərin keçəndə etenin alınmasında da bilirdiniz ki və doymuş karbidrogenlərin xassələrindən artıq bu reaksiyalar sizə tanışdır və bilirsiniz ki
Demək, metan müxtəlif temperaturlarda parçalanır və 1500 Selsiyus dərəcədə parçalananda asetilen və 3 mol hidrogen qazı əmələ gəlir. Burada isə demək, prosesdə geri dönməmək olması üçün və yaxud da asetilenin bəsit maddələrə parçalanmamasını qarşısına almaq üçün soyuq su ilə asetilen soyudulur və mühitdən çıxardılır. Və beləliklə, asetileni sənayedə bax təbii qazın 1500 Selsiyus dərəcədə parçalanmasından almaq olar. İndi isə keçək laboratoriyada alınma üsullarına. Laboratoriyada alınma üsulları digər doymamış karbohidrogenlər kimi, bunlar da demək, müəyyən atom qruplarının molekuldan doymuş karbohidrogenlərdən müəyyən atom qruplarının ayrılması nəticəsində almaq olar. Etin sırası karbohidrogenlərinizə yadınızdadır. Biz DN karbohidrogenlərində deyirdik ki, karbon, yəni halogen atomları bir-birlərindən uzaqda yerləşməlidir. Çox nadir hallarda ola bilər ki, qonşu karbon atomlarında olsun. Əsasən biz orada götürürdük kənar karbon atomlarda. Burada isə istər vinisal, istərsə himinal halogenli birləşmələr, yəni eyni karbon atomunda və yaxud da qonşu karbon atomlarında olan dihalogenli törəmələrdən almaq olar. Bunun üçün biz yenə qələvinin spirtdə məhlulundan istifadə edirik və bu vaxtı Zaytsev qaydasına əsasən reaksiya gedir. Asetilində bunun fərqi olmasa da, amma digər alkinləri almaq üçün mütləq Zaytsev qaydasına əsasən reaksiya aparılır. Və burada gördüyünüz kimi 1-2 dixlor etandan kalium hidroksidin spirtdə, yəni qələvinin spirtdə məhlulu ilə təsir edərək biz asetileni alırıq. Burada da demək 3 qat rabitə olduğuna görə DN karbohidrogenlərindəki kimi 1 mol yox, 2 mol götürülür və 2 mol duz və su əmələ gəlir. Burada isə məsəl üçün görürsünüz uşaqlar propinin alınma reaksiyasıdır. Burada dediyimiz kimi Zaytsev qaydasına əsasən gedir reaksiya. Zaytsev qaydasında nə olduğunu bilirsiniz. Daha davamlı karbohidrogenin alınması istiqamətdə getməlidir reaksiya. Və bu vaxtı yenə 1-1 dixlor propandan və gördüyünüz kimi burada artıq xlor atomları eyni karbon atomundadır, himinaldır. Və burada da yenə 2 mol su və 2 mol duz ayrılır və propin əmələ gəlir. Və burada kalium halogen atomlarını OH qrupu isə H qrupu ilə birləşərək su və duzun ayrılması baş verir və yenə Zaytsev qaydasına əsasən daha davamlı karbohidrogenin alınması istiqamətində demək biz butin 2-ni alırıq. Beləliklə, uşaqlar doymamış karbohidrogenlərin alınma reaksiyalarında istər alkinlərdə, istər alkadiyenlərdə, istərsə də etin sırası karbohidrogenlərində oxşarlığı müşahidə edirsiniz. Və demək, burada da gördüyünüz kimi dihalogenli törəmələrinə qələvlərin spirtdə məhlulları ilə təsir etməklə alkinləri almaq olar. Alkinlərin fiziki xassələrinə gəldikdə isə bunların da ilk üç nümayəndəsi, demək, asetilen, propin, butin qaz halındadırlar. Asetilen adi şəraitdə rəngsiz, iyisiz qazdır. Bunlar suda həll olmurlar, amma üzvə həll edicilərdə yaxşı həll olurlar. Asetilen sırası karbohidrogenlərinin fiziki xassələrinin digər demək tərəflərini isə bax bu qrafiklərə əsasən görmək olar. Demək homoloji sıra artdıqca, yəni nisbi molekul kütləsi artdıqca onların ərimə, qaynama temperaturları, izomerlikləri, sıxlıqları artır. Və görürsünüz molekul kütləsi artdıqca karbonun kütlə payı azalır, amma hidrogenin kütlə payı artır və izomerlik də artır. Biz öyrəndiklərimizi tətbiq edək. Burada görürsünüz, kitabınızda belə bir məsələ verilib. 128 qram kalsium karbidin su ilə tam reaksiyasından neçə litr normal şəraitdə asetilen alınır? Kalsium karbiddən asetilenin alınma reaksiyasını indicə biz izah elədik və orada həmin reaksiyanı yenidən yazıram. Demək, bunun üçün reaksiyanı yazsaq daha yaxşı olar uşaqlar. İndi uşaqlar, gəlin baxaq. Gördüyünüz kimi biz reaksiyanı yazdıq və əmsallaşdırdıq. Demək, 1 mol kalsium karbiddən və 1 mol asetilen alınır. Əgər kalsium karbidin öz nisbi molekul kütləsini hesablasaq, kalsium karbidin nisbi molekul kütləsi 64 qramdır.
Yəni maliyyar kütləsi 64 qram bölünmüş moldur. Asetilin isə 1 molu normal şəraitdə 22,4 litri təşkil etdiyini artıq bilirsiniz. Burada isə 128 qram kalsium karbidin sülər reaksiyasından nə qədər asetilin alınar? Bunu tapmaq üçün biz belə bir sadə tənasüb qururuq və 2 dəfə artıq olduğuna görə demək cavabımız bu olacaq. 44 tam. Deməli, 1 mol kalsium karbiddən 22,4 litr asetilin alırıqsa, 2 moldan 44,8 litr asetilin almış oluruq. İndi isə keçək növbəti məsələyə. Növbəti məsələdə deyilir ki, 5 mol etandan 1 mol asetilin alınarsa, məhsulun çıxımı neçə faiz təşkil edər? Etan parçalanır qızdırdıqda. Bu vaxt asetilin və hidrogen qazından parçalanır. Burada gördüyünüz kimi 2 mol hidrogen qazı ayrılır. Və uşaqlar, fikir verirsiniz, etan asetilinə parçalananda 1-1 mol nisbətində parçalanma baş verir. Yəni 1 mol etan parçalananda 1 mol asetilin əmələ gəlir. Bizdə isə deyir, 5 mol etandan 1 mol asetilin alınarsa, biz onda deyəcəyik, əgər 1-1-dirsə, 5 moldan 5 mol alınmalıdır. Amma 5 moldan 1 mol alınıb. Bizdə 5 mol asetilin alınarsa, bu 100% deməkdir. Yəni, biz belə bir tənasüb qura bilərik ki, 5 mol 100%-dirsə və sonda 1 mol neçə faizdir? Və buradan biz taparıq ki, x bərabərdir 20%-ə. Bunu düsturlanda eləmək olar uşaqlar. Praktiki çıxımın düsturuna əsasən yaza bilərdik ki, 1 bölünsün 5, vurulsun 100%-ə. Və burada cavabı artıq biz tapdıq, 20% təşkil edir. İndi isə uşaqlar, keçək növbəti məsələyə. Bu çalışmada uşaqlar, demək, əsasən alkinlərin fiziki xassələrinə əsaslanır. Fiziki xassələrinə əsasən biz bu cədvəli doldurmalıyıq. Bizə aşağıda verilmiş maddələri deyir cədvəl üzrə ayırın. Biz bilirik ki, istər doymuşlarda, istər doymamışlarda ilk nümayəndələr qaz halında olur. Məsələn, propen birinci qaz halındadır. Onda biz birinci maddəni bura yazacağıq. İkinci maddəni də bura yazacağıq. Butin bir də yəni qaz halındadır. Divinil də adi şəraitdə qaz halındadır. Siz artıq bunları keçən mövzulardan bilirsiniz. İzopren isə DN karbidrogenlərinin nümayəndələridir. Orada artıq o uçucu olan mayedir. Ona görə 5-ci maddəni maye olan xanaya yazacağıq. Bu tapşırıqda həll etmiş olduq. İndi isə keçək növbəti tapşırığımıza. Növbəti tapşırığımızda uşaqlar gördüyünüz kimi iki reaksiya verilib və reaksiyanı tamamlayın, alınan birləşmələr beynəlxalq nomenklaturaya əsasən adlandırın. Uşaqlar, burada artıq alınma reaksiyalarına əsaslanan bir tapşırıqdır. Gəlin biz əvvəlcə görək, bax bu maddələrdən nə alınacaq, sonra onu beynəlxalq nomenklaturaya əsasən adlandıraq. Bundan əvvəlki dərsimizdə DN karbidrogenlərini keçəndə demişdik ki, DN karbidrogenlərini almaq üçün mütləq bəzi kənara çıxmalar olmaq şərti ilə demək, halogenlər qonşu karbon atomlarında olmamalıdır. Yəni, bir-birindən uzaqda olmalıdır. Amma bax, burada kənara çıxmanı ona görə qeyd edirəm ki, iyi fikir versin uşaqlar. Biz deyirdik ki, o vaxtı burada əgər qonşu karbon atomunda halogenin birləşdiyi karbon atomunda hidrogen yoxdursa, artıq orada bunu iki qat rabitənin əmələ gəlməsi mümkün deyil. Burada görürsünüz, qələvlərin spirtdə məhluluna bu maddəyə təsir edəndə, qonşu karbon atomunda hidrogen yoxdur. Amma buradan bu kalium, bu iki xloru birləşdirəcək. OH isə buradakı hidrogenə, buradakı hidrogenin birini birləşdirəcək və bu vaxtı burada 2 dənə 2 qat rabitə əmələ gələcək. İndi gəlin biz həmin maddəni yazaq. CH2 2 qat rabitəli karbon atomu və sonra yenə burada 2 qat rabitə CH3
CH3. Baxın, uşaqlar burada 2 mol duz və üstəgəl 2 mol kalium xlorid və üstəgəl 2 mol H2O da çıxır. İndi alınan maddiyə baxın uşaqlar, burada kumulə olunmuş alkadiyen alındı. Və biz bunu iki qat rabitənin yaxın olduğu tərəfdən nömrələsək, onda bizim maddəmizin adı olacaq 3-metil, yəni bu radikalın adıdır, 3-metil və iki qat rabitələrin yeri görürsünüz 1 və 2-dədir. Uzun zəncirdə isə 4 karbon atom olduğuna görə bu ta an şəkilçisi, diyen şəkilçisi ilə əlavə olunacaq. Bu ta di n 1, 2. Bu maddəni aldıq və beynəlxalq nomenklatura ilə adlandırdıq. Burada isə görürsünüz, halogen atomları birləşən karbon atomlarında artıq hidrogen var və ona görə də və qonşu karbon atomlarında olduğuna görə burada alkin alınacaq və üç qat rabitə əmələ gələcək. Demək, bu iki halogeni qələbi birləşdirəcək, hidrogenləri isə OH birləşdirib su şəklində ayrılacaq. Və demək, onda biz alacağımız maddə CH3, 3 qat rabitə və CH2, CH3. Baxın, uşaqlar, burada 5 dənə karbon atomu var, uzun zəncir 3 qat rabitə yaxın olan tərəfdən nömrələnir və burada artıq radikal olmadığına görə biz uzun zəncirin adını və bir də 3 qat rabitənin yerini qeyd edəcəyik. Demək, pentin 2. Bu maddənin də beynəlxalq nomenklaturaya da əsasən adı pentin 2-dir. Və burada əlavə məhsul kimi 2 mol, demək, kalium xlorid və 2 mol su ayrılacaq. Bu, hər dəfə də bilirsiniz ki, qələvlərin spirtdə məhlulunda əlavə məhsul kimi duz və su ayrılır. Beləliklə, uşaqlar, bizim bugünkü dərsimiz bu qədər. Ümid varam ki, bugünkü dərsimizi başa düşdünüz. Sağ olun, uşaqlar. Növbəti dərslərdə görüşənə qədər. Hello, dear 10th graders. Welcome to our lesson. In our today's lesson, we'll continue talking about environment, about how to make our environment clean and to protect it, and how to solve our environmental problems. And we'll also learn about some international environmental organizations. So let's get started. The topic of our today's lesson, love environment, fear pollution. Let's start with keywords. Our first word is annual. It's an adjective, once a year, that something that happens yearly, that appears for a year. Okay, the second word, conservation. Conservation means the protection of natural environment. Fear, the bad feeling that you have when you are in danger. Destruction, the act of destroying nature or the act of destroying something. Forthcoming, future, recent, and upcoming. For example, forthcoming event, we can say. Let's continue. Extinction. Extinction is a situation in which any plant or animal stops existing. Pave. Pave cover the ground with asphalt, with stone, with bricks, with concrete. Dear students, we can say lay paving over. And we can also use this word figuratively. For example, invention of electricity paved the way to new inventions. Rehabilitation, the process of helping someone to have a normal, useful life after they have been ill. Restoration, reconstruction. Relevance, appropriateness, connection, or we can say suitability. Run out means come to an end, expire. We can say
I have run out of petrol. We are running out of our resources, for example. Okay? And spill, flow over the edge by accident or make liquid. For example, there is a proverb. There is no use to cry over a spilled milk. We are running out of space in which we can get rid of garbage. And the solution to this problem is recycling. As you see, by recycling paper, we can solve environmental problems, we can make our environment clean. And did you know that 1 ton of recycled paper can save 17 trees, 380 gallons of oil, 3 cubic yards of landfill space, 4,000 kilowatts of energy, and 7,000 gallons of water. As we have spoken about water, now let's speak about our oceans. As you know, oceans cover more than 70% of the Earth's surface. The life started in oceans, but unfortunately, coastline waters are polluted and it kills many sea animals. It kills whales, dolphins. And every year, 8 tons of oil is spilled in the earth and into the oceans. Forest. In our previous lesson, we spoke about forest, and forests cover more than 30% of the earth land. Forests produce oxygen. Forests are a source of oxygen. And unfortunately, as a result of deforestation, we can see that species of animals are disappearing. I told you in our previous lesson about the use of forests. Forests can help us in many ways, and unfortunately, deforestation leads to disappearance of many species of animals, birds, and insects. As a result of deforestation, many animals lose their habitats, and scientists say that every day, one species of bird, insects, and animals becomes extinct. And in the 20 years time, 1/5 of species of animals, birds, and insects could become extinct. We know that planting trees is a solution to this problem, and it's a key to our survival. Dear student, there are many international environmental organizations. And now I would like to give you information about the IDEA, International Dialogue for Environmental Action. Founded and led by the first vice president of Haydar Ali Foundation, Ms. Leyla Aliyeva. Ms. Leyla Aliyeva started Eco Environmental Scenario Project named My Eco Story jointly with Haydar Aliyev Center. And the IDEA organizes many projects. The aim of these projects to inform people about the causes of environmental pollution and about the relevance of problem solving to these problems, and to inform people and to increase the number of people in expanding green spaces of our country. And as the director of IDEA of the International Dialogue for Environmental Action, Ms. Leyla Aliyeva encouraged young people to live in harmony with nature. She writes many projects, many articles on green issues, and besides, Leyla Aliyeva promotes large-scale projects on gardening in Apsheron and the forest conservation and rehabilitation. And now let's speak about Greenpeace. You might have heard about Greenpeace. Greenpeace is an international environmental organization that was founded by a group of activists in Canada in 1971. Greenpeace has many supporters, has offices in more than 40 countries in the world, and it has 2.8 million supporters. Greenpeace unites people from all over the world. And the main mission of Greenpeace to preserve the life on the planet Earth with its full variety and save it, protect it, and make the world a better place to live on. Greenpeace works to stop pollution, violence, to prevent toxic chemicals, to put an end to
nuclear weapon tests and join all efforts to solve ecological problems and to develop understanding and peace among people. Greenpeace doesn't accept any donation and doesn't support any political party. Greenpeace is funded by the individuals and by funds. Greenpeace holds international conferences and inform people, educate people, and organizes protests. And Greenpeace influences both private and public sectors. And in the end, let's speak about Clean Up the World project, about the history of this project. An Australian sailor competed in the round-the-world sailing race, and he was very angry and shocked about a huge amount of rubbish that was polluting the world's ocean. And he decided to do something about this. Back home in Sydney, he organized a clean-up harbor. The project worked. It was very successful. More than 40,000 volunteers cleared away old cars, all kinds of plastics, bottles, cans, and they cleaned the rivers, parks, streets. Then he organized Clean Up Australia. In 1993, Clean Up the World project was born. And the organization's annual event, Clean Up the Environment Weekend, is in September. More than 600 groups from each continent get together and they clean and recycle waste. They clean the parks, the rivers, seas, and other places. And volunteers in more than 120 countries also participate in these projects, and they organize international events, international exhibitions, and for example, planting trees and other events. So, well, dear students, we have one exercise, number 3, on page 142. What we have to do? We have to complete the sample essay with the words or phrases from the books. Let's see which words we have. A, consequently. B, despite. C, this reason. D, in my opinion. E, result. F, the first. G, the second aspect. H, unless we do so. So let's do together, let's read together and fill in the gaps. Well, I'm reading. Environmentalists have been warning us for many years about the effects of human activity on the environment. Then a new sentence, you can see a gap. Being aware of the dangers, we continue to harm it. And four, again a gap, I believe that our children will live in a worse world than we do. So we'll say. So we are choosing here despite. Despite, if you remember, despite, in spite of doing something, despite being aware of the dangers, we continue to harm it. And four, again, you see the gap. I believe that our children will live in a worse world than we do. And for this reason. So I believe that our children will live in a worse world than we do. I think there are two aspects of human activity which are especially dangerous. So if we are talking about two aspects, we can use the first aspect we have here and the second. So consequently, here we choose the first. The first is atmospheric pollution, which is caused by fumes and industry. This will lead to change in the climate and make sea level rise. Let's continue. As a, you can see a gap, our children will live in a warmer world and the people living near the coast may have to leave their homes. As a result, our children will live in a warmer world. Okay, let's continue. Again, you can see a gap is the destruction of our natural environment such as rainforest and countryside. And here we are choosing. The second aspect, we are talking about the second aspect, is the destruction of our natural environment, such as rainforest and countryside. And
Again, you see a gap and we are writing. In my opinion, we are expressing our opinion, we are damaging the habitats of many animals and plants that live there, and this will become extinct. And a new sentence, again, you can see a gap. Urgent action is needed to protect the environment by reducing pollution and creating nature reserves. If you remember, we had the word consequently, link word. So, consequently, urgent action is needed to protect the environment by reducing pollution and creating nature reserves. And the last sentence, you can see a gap. The world that our children live in will be a less pleasant place than ours. So we'll choose here, unless we do so, the world that our children live in will be a less pleasant place than ours. Well, my dear students, and this is your assignment, exercise number one on page 143, make a list of vocabulary connected with the environment that you could use in your essay. And the second task, exercise number two, page 143, complete the plan for the essay by writing down your ideas. Thank you very much, my dear students. That is all for today. And at the end of our lesson, I would like to remind you about coronavirus pandemic, about this dreadful disease. If you want to avoid being exposed to it, you have to follow rules. Very simple rules. Wear masks, wash your hands many times during the day, eat nutritious diet, and create your healthy lifestyle. Stay healthy, be happy. Till the next time, I'm telling you goodbye. Salam değerli onuncular, her birinizi hoş gördük. Bugünkü coğrafya dersimiz Azerbaycan'ın fiziki coğrafi vilayetlerinin devamı olarak Kiçik Qafqaz vilayəti eyni zamanda Lənkəran və Orta Araz və yaxud da Naxçıvan vilayətləri haqqında olacaq. Bu dərs sayəsində siz Azərbaycanda təbii komponentlərin qarşılıqlı əlaqəsinə yaranan ərazi bölgələrini kompleks səciyyələndirməyi bacaracaqsınız. Bugünkü günümüzün sualı əsasən nədən ibarətdir və mövzu barəsində əldə etdiyimiz biliklər və bacarıqlar son nəticədə hansı sualın cavabı olaraq ortaya çıxacaq? Azərbaycanın fiziki coğrafi vilayətlərinin kompleks xüsusiyyətlərini necə izah etmək olar? Gəlin ilk öncə ötən dərsimizdə Azərbaycanda aparılan fiziki coğrafi rayonlaşdırmanın xüsusiyyətlərini, eyni zamanda ona təsir edən amilləri bir xatırlayaq və ondan sonra növbəti dərsimiz üçün izahata keçərik. Azərbaycanın fiziki coğrafi rayonlaşma bir neçə göstərici üzrə, bir neçə xüsusiyyətlər üzrə aparılmışdır. Burada biz geomorfoloji, yəni ərazinin relief xüsusiyyətlərini, geoloji xüsusiyyətləri, yəni geoloji inkişafla bağlı olan həmin ərazidə formalaşan suxurlar, eyni zamanda həmin ərazinin formalaşmasına təsir edən geoloji proseslər haqqında müəyyən məlumatlar əldə etmək lazım idi ki, fiziki coğrafi rayonlaşma aparılsın. Eyni zamanda ərazinin landşaft xüsusiyyətləri, yəni həmin ərazidə formalaşan təbii ərazi komplekslərini biz təhlil etməyə bacarmalıydıq ki, həmin fiziki coğrafi rayonlaşmada əsas göstərici kimi bundan da istifadə edək. Eyni zamanda iqlim xüsusiyyətləri də təbii ki, bunlara birbaşa təsir edir. Bunlar kompleks şəkildə Azərbaycanda fiziki coğrafi rayonlaşmanın aparmasına təsir edən əsas xüsusiyyətlər hesab olunur. Eyni zamanda hansı fiziki coğrafi bölgülərdən istifadə olunmuşdur? Ölkə, vilayət və rayon bölgülərindən biz ötən dərsimizdə danışdıq. Azərbaycan iki ölkədən, Qafqaz və Ön Asiya ölkələrindən ibarətdir. Vilayətlər olaraq Qafqaz ölkəsinə daxil olan vilayətlər Böyük Qafqaz, Kiçik Qafqaz, Kür Dağrası çökəkliyi və eyni zamanda Lənkəran vilayəti bura daxil idi. Onların da tərkibində müxtəlif vilayətlər, daxili yarım vilayətlər, eyni zamanda fiziki coğrafi rayonlar ayrılırdı. Təbii ki, biz Böyük Qafqaz və Kür Dağrası çökəkliyi vilayəti haqqında ötən dərsimizdə danışdıq. Eyni zamanda Ön Asiyaya daxil olan Orta Araz və onun tərkibində daxil olan fiziki coğrafi rayonlar haqqında bugünkü dərsimizdə daha geniş informasiya verəcəyik.
Gəlin qaldığımız hissədən davam etmək üçün bir xəritəmizi də nəzərdən keçirək. Azərbaycanda fiziki coğrafi rayonlaşma xəritəsi. Burada isə göründüyü kimi müxtəlif rənglərlə ötən dərsimizdə də qeyd etmişdik fiziki coğrafi vilayətlər. Qırıq-qırıq xətlərlə isə onların tərkibinə daxil olan fiziki coğrafi rayonlar təsvir edilmişdir. Böyük Qafqaz və Kür dağarası çökəkliyi vilayətləri haqqında biz ötən dərs danışdıq. Bugün isə Kiçik Qafqaz, Lənkəran və Orta Aras vilayətləri haqqında daha geniş məlumat verəcəyik. İlk öncə istərdim Kiçik Qafqaz fiziki coğrafi vilayəti haqqında məlumat verim və onun tərkibində hansı ki fiziki coğrafi xüsusiyyətləri ötən dərsimizdə digər vilayətlər üçün qeyd etmişdik, onları da qeyd edim. Kiçik Qafqaz vilayəti Azərbaycanın qərb hissəsində yerləşir. Adından məlum olduğu kimi Kiçik Qafqaz dağlarının olduğu sahəni əhatə edir və vilayət əsasən relyef baxımından ən hündür nöqtəsi Gamışdağ, yəni Murovdağ silsiləsinin ən hündür nöqtəsi olan Gamışdağ təxminən 3724 metr, ən alçaq nöqtəsi isə Zəngilan rayonunun Araz çayı sahillərində təxminən 300 metrə uyğun gəlir. Ərazinin relyefi dağlıq ərazilərdən ibarətdir. Murovdağ silsiləsi enli istiqamətində uzanır. Ona birləşən şimal-qərb istiqamətində Şahdağ silsiləsi, cənub-qərb istiqamətində Şərqi Göyçə silsiləsi uzanır. Eyni zamanda Murovdağ silsiləsinə cənub-şərq istiqamətində perpendikulyar şəkildə uzanan biz Qarabağ silsiləsinin də adını qeyd edə bilərik. Qarabağ silsiləsindən qərbli isə Qarabağ vulkanik yaylası uzanır. Vulkanik yaylanın da üzərində sönmüş vulkanların dağlarına biz rast gələ bilərik. Onların konusları aydın şəkildə orada müşahidə edilir. Biz eyni zamanda ərazinin hansı fiziki coğrafi rayonlardan ibarət olmasını da ərazinin relyef bölgüsünə uyğun, onların fiziki coğrafi xüsusiyyətlərinə uyğun ayıra bilərik. Burada Gəncə fiziki coğrafi rayonu, eyni zamanda biz burada qeyd edə bilərik vulkanik yayla fiziki coğrafi rayonu, Dağlı Qarabağ fiziki coğrafi rayonu və Həkəri fiziki coğrafi rayonları da ərazidə ayrılır. Ərazinin iqlim göstəricilərinə biz nəzər yetirsək görərik ki, Kiçik Qafqaz vilayəti dağlıq olduğuna görə bu ərazilərdə orta illik temperatur 0-10 dərəcə Selsi arasında dəyişir. Ərazidə əsasən biz iqlim bölməsində bununla bağlı söhbət açmışdıq. Ərazidə formalaşan iqlim tipləri əsasən mülayimisti iqlim, soyuq iqlim və hündürlüyü 2700 metrdən yüksək olan zirvələrdə isə dağ tundra iqlimidir. Və yarım səhra quruçöl iqlim tipinə demək olar ki, ərazidə rast gəlinmir və ərazinin nisbətən temperaturunun aşağı olması da məhz ərazidə alçaq, eyni zamanda isti iqlimə malik olan ərazilərin olmamasıdır. Və yağıntıların illik miqdarı da 400-1000 mm arasında dəyişir. Dağətəyi sahələrdə nisbətən orta dağlıq sahələrdə yağıntıların miqdarı çoxdur. Yüksək dağlığa doğru getdikcə miqdarı nisbətən azalır. Həmçinin ərazinin biz hidroloji xüsusiyyətlərinə nəzər yetirsək görərik ki, ərazidə çay şəbəkəsinin sıxlığı nisbətən çoxdur, ərazinin dağlıq olması ilə bağlıdır və burada çayların qidalanma mənbələrində bir növ müxtəliflik var. Əsasən, Qarabağ vulkanik yaylasından başlayan çaylarda qidalanma mənbələri yeraltı sular olduğu halda, digər ərazilərdə əsasən yağış, qar suları ilə deməli, çaylar qidalanır. Bu çayların əsas hövzələri Kür və Aras çayları hesab olunur, yəni onların qolları hesab olunur və həmin çaylar da Kür və Aras çaylarının formalaşmasında xüsusi rol oynayırlar. Və biz ərazinin eyni zamanda hidroloji xüsusiyyəti ilə yanaşı landşaft xüsusiyyətlərini də qeyd etməliyik. Ərazi dağlıq olduğuna görə burada dağlıq landşaftlar müşahidə olunur. Dağların üzərində formalaşan landşaftlar Şaquli qurçaqlıq qanunu uyğunluğuna tabidir və orada hər hansı bir landşaft inversiyasının olduğunu müşahidə etmirik. Və həmin ərazilərdə formalaşan landşaftlar dağ ətəyində quru çöllərdən əsasən dağ çöllərindən başlayır və yüksək dağlıq ərazilərə doğru qayalıq landşaftlar subnival landşaftlara qədər davam edir. Və bu aralıqda olan digər tipik landşaft komponentlərini biz orada müşahidə edə bilərik.
Ərazi eyni zamanda burada fiziki coğrafi xüsusiyyətlər təsərrüfatın formalaşmasına da təsir edir. Biz Qarabağ vulkanik yaylasının tarixi təsərrüfat əhəmiyyətini bilirik. Həmin ərazilər bizim əsasən yay otlaqlarımız olmuşdur və uzun müddət düşmən işğalı altında olsa da artıq biz əminliklə deyə bilərik ki, həmin ərazilərin təsərrüfat əhəmiyyəti özünə get-gedə qaytarılacaq. Təbii ki, orada müəyyən bərpa işləri getməlidir. Təcavüzdən sonra həmin ərazilərin istismarında çox ciddi təbiətə zərər vurulmuşdur. Təbii ki, onlar da aradan qaldırılaraq təsərrüfata cəlb olunacaq. Amma digər ərazilərdə biz eyni zamanda ərazinin vulkanogen çöküntülərdən ibarət olması ilə bağlı qeyd edə bilərik ki, orada filiz mənşəli faydalı qazıntıların böyük ehtiyatları mövcuddur və həmin ərazilər təsərrüfatda o baxımdan daha geniş istifadə olunur. Kənd təsərrüfatının inkişafında da çox böyük perspektivlər var. Bunlar da gələcəkdə daha yaxşı qiymətləndirilərək istifadə olunacaq. Eyni zamanda biz digər vilayətlərdən Lənkəran vilayəti haqqında da məlumat verək. Lənkəran vilayəti bildiyimiz kimi Azərbaycanın cənub-şərq hissəsində yerləşir. Ərazi Talış dağları və onun ətəklərində olan sahələrdən ibarətdir. Yəni Talış dağları və Lənkəran ovalından ibarətdir. Fiziki coğrafi quruluşunda biz ərazinin mütləq maksimum hündürlüyünü Kömürgöy zirvəsi olduğunu bilirik, 2493 metr, minimum hündürlüyü isə Xəzər sahilləri mənfi 27 metrə qədər düşür. Eyni zamanda biz ərazinin relyefin xüsusiyyətlərində Talış dağlarının özünün 3 silsilədən ibarət olmasını, Talış, Peştəsər və Burovar silsilələrindən ibarət olmasını bilirik. Geoloji quruluşuna nəzər yetirsək, ərazi Kiçik Qafqaz tektonik qalxmasının bir hissəsi hesab olunur və ona görə vulkanogen çökmə süxurlardan ibarətdir. Ərazinin eyni zamanda yaranması, yəni formalaşması əsasən paleogen dövrünə təsadüf edir və Lənkəran ovalığı təbii ki, 4-cü dövrün dəniz və çay çöküntüləri də örtülmüşdür. Lənkəran vilayətinin ümumi fiziki coğrafi xüsusiyyətlərində biz həmçinin ərazinin iqlim göstəricilərinə də nəzər yetirməliyik. Ərazinin iqliminə nəzər yetirsək, bu ərazilərin böyük hissəsi yayı quraq keçən mülayim isti iqlim tipində yerləşirdi. Eyni zamanda dağlıq ərazilərdə, xüsusilə dağətəyi orta dağlıq sahələrdə yağıntıları bərabər paylanan mülayim isti iqlim, yüksək dağlıq ərazilərdə isə nisbətən Naxçıvanla ortaq xüsusiyyətlərə malik olan yarım səhra, quru-çöl iqlimi, dağların xüsusilə də İrana baxan yamaclarında xüsusilə qışı soyuq keçən yarım səhra qurçöl iqlim tipi, eyni zamanda biz burada soyuq iqlim tipinin Naxçıvan ərazisində formalaşan xüsusilə yayı quraq keçən soyuq iqlimi də biz həmin ərazilərdə müşahidə edə bilərik. Ərazinin iqlimi təsərrüfatın formalaşmasına da təsir göstərir. Biz sonda ona nəzər yetirəcəyik. Hidroloji xüsusiyyətinə nəzər yetirsək, ərazidə çay şəbəkəsi nisbətən sıxdır. Bu da yağıntıların bol düşməsindən asılıdır. Bildiyimiz kimi, Respublikanın ən çox yağıntı düşən regionu hesab olunur və ən çox maksimum yağıntının da miqdarı məhz orada, Lənkəranda, Gəgiranda müşahidə olunur. Həmçinin biz ərazidə çaylarla yanaşı müxtəlif mənşəli göllərin formalaşmasını da qeyd edə bilərik. Lakin çay şəbəkəsinin sıx olması yay aylarında təsərrüfatda müxtəlif problemlərin yaranması ilə də səciyyələnir. Bunun əlaqəsi çay şəbəkəsinin sıx olması ilə təbii ki, bağlı deyil. Yağıntılı miqdarın hansı dövrə təsadüf etməsi ilə bağlıdır. Yay aylarında yağıntının az düşməsi, xüsusilə qış aylarında həmin əraziləri yağıntının 80%-dən çoxunun düşməsi yay aylarında təsərrüfatda suvarmada ciddi problemlər yaradır. Və biz ərazinin landşaft xüsusiyyətlərinə də nəzər yetirsək, bilirik ki, Lənkəran ərazisi, Lənkəran ovalığı əsasən çəmən-meşə landşaftlarının formalaşdığı ərazilərə aiddir. Dağlıq ərazilərdə isə dağ-meşə, dağ-kserofit kolluqlar landşaftları bu ərazilərin əsas tipik landşaft növləridir. Torpaq tipi də müxtəlifdir. Bu ərazilərin düzənlik sahələrində nisbətən yağıntıların miqdarının çox olması ilə bağlı olaraq sarı torpaqlar dağlıq ərazilərdə meşə landşaftları altında qonur və qəhvəyə meşə torpaqlarına da təbii ki, rast gəlinir. Və ərazi təsərrüfatda çox geniş istifadə olunan sahələrdəndir. Demək olar ki, Lənkəran ovalığının bütün ərazilərində biz kənd təsərrüfatının inkişaf etdiyini müşahidə edə bilərik. Dağlıq sahələrdə isə həmin ərazilərə müvafiq olan təsərrüfat sahələri formalaşır ki, biz xüsusilə də sitrus meyvəçiliyinin, çayçılığın həmin ərazidə inkişaf etdiyini biz qeyd edə bilərik.
Üçüncü fiziki coğrafi vilayetimiz Orta Araz və yaxud da Naxçıvan fiziki coğrafi vilayetidir. Həmin vilayet əsasən bildiyimiz kimi Azərbaycanın tarixi torpaqları olan, eyni zamanda muxtar respublika statusu daşıyan Naxçıvanın ərazisinə uyğun gəlir. Həmin ərazi də biz fiziki coğrafi baxımdan iki hissəyə bölə bilərik. Dağlıq əraziləri Günlük Qapıcıq fiziki coğrafi rayonuna aiddir. Düzənlik ərazilər isə Şərur Ordubad fiziki coğrafi rayonuna aiddir. Naxçıvan ərazisinin reliefinə nəzər yetirsək, mütləq maksimum hündürlüyü Qapıcıq dağında müşahidə olunur, 3904 metr. Minimum hündürlüklər isə əsasən Araz çayı sahilində olan düzənliklərdə təxminən 600 metrə uyğun gəlir. Və ərazinin reliefində biz müşahidə eləyə bilərik ki, həmin ərazilərdə müxtəlif silsilələr, xüsusilə Araz çayına doğru uzanan silsilələrdə ərazinin iqlim şəraitinin quraq olması ilə bağlı olaraq arid denudasyon relief formaları formalaşmışdır. Xüsusilə biz burada Dəhnə silsiləsi, eyni zamanda burada Kükü dağ silsiləsində, həmçinin biz burada Dəmirli dağ silsiləsində, Sarı Təpə silsilələrində həmin deməli arid denudasyon relief formalarını, xüsusilə kəskin parçalanmış arid denudasyon relief formalarını müşahidə edə bilərik. Dağlıq ərazilərdə isə geoloji baxımından bildiyimiz kimi qədim çöküntülərin formalaşdığı ərazilərdəndir. Xüsusilə dərələyə, sədərə qalxması olan sahələr Azərbaycanın alt paleozoik yaşlı çöküntülərin yayıldığı ərazilərdəndir. Zəngəzur silsiləsi əsasən paleogen dövrü çöküntüləri ilə zəngindir və həmin ərazilərdə vulkanogen mənşəli, xüsusilə filiz mənşəli faydalı qazıntıların olması ərazidə müxtəlif təsərrüfat əhəmiyyətinə malik olan təbii ehtiyatların yayılmasına da səbəb olmuşdur. Eyni zamanda ərazidə biz həm geoloji keçmişlə bağlı olaraq, eyni zamanda hidroloji xüsusiyyətlərlə bağlı olaraq onu qeyd edə bilərik ki, ərazi zəngin mineral su ehtiyatları ilə təmin olunmuşdur. Biz orada Badamlı, Sirab, Vayxır, Darıdağ kimi məşhur deməli, mineral sular haqqında da məlumat verə bilərik. Naxçıvan ərazisinin iqlimi kəskin kontinental subtropik iqlimə uyğun gəlir və ərazi bildiyimiz kimi Respublikanın mütləq maksimum və minimum temperaturlarının müşahidə olunduğu sahədir. Xüsusilə Culfa rayonu ərazisində biz həmin temperaturların neçə dərəcə olduğunu iqlim göstəricilərində sizinlə bərabər təhlil etmişdik. Və ərazinin iqlim xüsusiyyətlərində bu kontinentallıq təbii ki, təsərrüfatda istifadəsinə müəyyən çətinliklər yaradır. Ərazinin quraq olması, iqlim şəraitinin sərt kontinental olması ərazidə çay şəbəkəsinin formalaşmasına da öz təsirlərini göstərir. Çay şəbəkəsi düzənlik ərazidə olduqca seyrəkdir və xüsusilə yüksək dağlıq ərazilərdən qidalanan, xüsusilə Qapıcıq dağından və onun ətrafında olan zirvələrdən həm qarların ərimə sularından, buzlaqların ərimə sularından, eyni zamanda yağıntılarla, müəyyən mənada yeraltı sularından qidalanan çaylarda il boyu suyun səviyyəsində biz müəyyən sabitlik müşahidə eləsək də, lakin təsərrüfat üçün o qədər geniş potensiala malik deyil. Bu baxımdan həmin çayların əksəriyyətinin üzərində su anbarları inşa olunmuşdur. Ərazinin üzərində, yəni xüsusilə Zəngəzur dağlarında biz müxtəlif mənşəli, xüsusilə Uçqun bənd mənşəli göllərə də rast gələ bilərik. Orada biz Batabat gölünün, Qanlı gölünün adını çəkə bilərik ki, bunlar Uçqun bənd mənşəli göllərə daxildir. Ərazinin landşaft xüsusiyyətləri də fiziki coğrafi rayonlaşmada mühüm əhəmiyyət kəsb edir. Quraq sahələri, xüsusilə Şərur Ordubad düzü, biz yarım səhra quruçöl iqlim tipinə uyğun gəlməsi ilə bağlı olaraq yarım səhra landşaftlarının formalaşmasını biz bu ərazilər üçün deyə bilərik. Dağlıq sahələrdə isə dağ kserofit çöl landşaftları bu ərazinin tipik landşaft növləri hesab olunur və bu ərazilərdə təsərrüfatın istifadəsi də nisbətən çətindir. Dağlıq ərazilərdə arid denudasyon, kəskin parçalanma prosesləri getdiyinə görə bu sahələrin təsərrüfatda istifadəsi, xüsusilə meyilliyin çox olması çətin olsa da düzənlik sahələrdə suvarma əkinçiliyi inkişaf etmişdir. Qış ayları soyuq keçdiyinə görə, yəni biz ərazinin iqlim tiplərinin xarakteri xüsusiyyətlərini qeyd eləsək, bura qışı soyuq keçən yarım səhra quruçöl iqlim tipinin formalaşdığı sahələrdir. Qışın sərt keçməsi aqroiqlim ehtiyatlarını nisbətən məhdudlaşdırır və şaxtalı günlərin sayının çox olması
xüsusilə qış aylarında bitkilərin məhv olmasına səbəb ola bilir. Və bu baxımdan orada təsərrüfatın formalaşmasında xüsusilə ağac növlərinin daha çox istifadəsi çox illik əkinlər üstünlük təşkil edir. Bunlara da biz çəyirdəkli meyvəçiliyin inkişafını bununla bağlaya bilərik. Biz bu bölmə daxilində Azərbaycanın fiziki coğrafi xüsusiyyətlərini, fiziki coğrafi rayonlaşmasını, eyni zamanda dünyada mövcud olan fiziki coğrafi qanuna uyğunluqlar, coğrafi təbəqə təbii komplekslər haqqında ətraflı məlumat verdik və bu ilə bağlı olaraq bölmə sonunda sizlərə ümumiləşdirici tapşırıqlar təqdim olunur. Burada biz Azərbaycanın fiziki coğrafi rayonları üzrə istər biz digər coğrafi təbəqə ilə bağlı olan tapşırıqları müşahidə edə bilərik. Gələn dərsimizdə bununla bağlı mən sizə izahatları verəcəm və sizdən əsas tələbim ondan ibarətdir ki, həm mövzuların sonunda qeyd olunmuş tapşırıqları, ümumiləşdirici tapşırıqları birlikdə işləyərək gələn dərsimiz üçün biliklərinizi bir daha möhkəmləndirə bilərsiniz. Və burada da biz ümumiləşdirici tapşırıqların davamı olaraq istər fiziki coğrafi rayonlar, istər coğrafi təbəqə ilə bağlı olan digər tapşırıqları da müşahidə edə bilərik. Dəyərli şagirdlər, bugünlük dərsimiz bununla yekunlaşır və mən istəyirəm sizə əsas onu da qeyd edeyim ki, özünüzü və sağlamlığınızı qoruyun, COVID-19 virusuna qarşı şəxsi gigiyena və davranış qaydalarına riayət edin. Dərsimiz bu qədər, diqqətinizə görə sağ olun, növbəti dərsdə görüşənədək.